Salam dəyərli izləyicilərimiz, sizlərlə mənəm Rövşən Məcizadə və Bağın Məmlak Agentliyi olaraq bugün sizə Mərdəkanda İtalyan və İspan memarlığını özündə cəmləşdirən belə bir Siena layihədə bir bağ evini təqdim edirəm. 8 sot torpaq sahəsinin üzərində inşa edilib, əslində yerləşmə yeri haqqında da sizə məlumat vermək istəyirəm ki, Mərdəkanda Polis Akademiyasının yanında yerləşən Bravo-nun düz arxasındadır və Bravo-ya piyada məsafədədir. Baxın, evin qarşısına ictimai nəqliyyat da keçir, yerləşmə yeri çox gözəldir. İndi isə sizə qısaca bir ev haqqında video təqdim edəcəm, sonra isə ətraflı təqdimatımıza baxa bilərsiniz. Deməli, əziz izləyicilərimiz, daxil olan kimi belə bir parking zonamızdır, çox geniş bir meydançadır, yer kirama granitdəndir və qarşısındakı isə parking zonu iki qonşu üçün nəzərdə tutulub. Daxil olan kimi belə bir gözəl barbekü zonamızdır, burada da belə bir gözəl ziyafətlər verə bilərsiniz. İnşallah kim alacaqsa, satacaqsa Allah hamına xeyir versin. Manqalın arxasında həyət üçün nəzərdə tutulmuş sanitar qovşağıdır. Burada isə belə bir saxlanıcı otağı var, texniki otaq. Vaxtınızı almadan sizinlə birlikdə bir tur edək və evin daxilində sizə göstərəcəm. Baxın, belə bir infinity bir hovuzdur. Aşma tiplidir, şəlalə tiplidir, çox gözəldir. Və çox keyfiyyətli inşa ediblər bu evi. Bəzən mənə müraciət edən müştərilər damlı evlər istəyirlər. Məhz bu ev sizin üçün çox gözəl bir təklifdir. Baxın, bu həyət üçün nəzərdə tutulmuş sanitar qovşağıdır. Burada dövlət kommunikasiya xətləri mövcuddur. Su, qaz, ışıq daimidir. Əlavə olaraq sahibkar belə bir su deposu da inşa edib ki, hər hansısa bir hal baş verdikdə rahatçılıqla istifadə edə biləsiniz. Baxın, görün, deməli, həm zalın, həm də mətbəxin qarşısına birbaşa olaraq çıxış belə bir gözəl bir terasdır. Burada da günün istənilən vaxtında gününüzü keçirdə bilərsiniz. Ərazi çox prestij bir ərazidir və infrastruktur cəhətdən də yaxınlıqda məktəb, bağça, daimi yaşayış üçün, eləcə də bağ evi üçün deyərdim ki, çox gözəl bir məkandır. Evin fasadı təbii travertinlə fasadlanıb, divarda dekorativ suvaqdır, hasarın alt hissələri də məhz təbii travertinləndir. Gecə görüntüsü də tam fərqlidir. Baxın, belə bir yaşıl zonamız var və ətrafda da belə bir yaşıllığa üstünlük veriblər. İndi isə daxil oluram evə. Deməli, dəyərli izləyicilərimiz, daxil olan kimi bizi belə bir geniş bir dəhliz qarşılayır. Və bu evdə 4 yataq otağı var, evin daxilində isə 3 hamam otağı. Deməli, sizə master yataq otağını göstərirəm. Belə bir yataq otağıdır. Birbaşa olaraq bağçaya baxır, çox gözəl, ışıqlı, geniş. Daxilində belə bir sanitar qovşağı da var. Dəhlizimizin sağ istiqamətində evin ümumi hamam otağıdır. Belə bir hamam otağıdır. Yataq otaqlarımız çox genişdir. Bu layihəmizdə ikinci yataq otağıdır. Belə bir yataq otağımızdır. Ev ümumi isti döşəmədən ibarətdir. Dəhliz, qonaq otağı və mətbəx kerama granitdəndir. Yataq otaqları isə İstəyədə özümlü tarketdən. Layihəmizdə olan üçüncü yataq otağı
belə bir hündür, evi çox hündür inşa ediblər, layihə çox ürəyə çandı. Bayaqki bəhs etdiyim mətbəximizdir, birbaşa olaraq terasa çıxır, görün, hovuzla görsənir, xanımlar birbaşa olaraq uşaqlara nəzarət edə bilər. Sizə 4-cü yataq otağımı çəkib göstərirəm. Bu yataq otağının daxilində əlavə olaraq qarderob otağı da var. Qapıların hündürlüyü çox xoşuma gəldi, standart qapı deyil. Hündürlük 2.40-dır. Belə bir qarderob otağı var burada. Bu isə yataq otağının daxilindəki hamam otağı. İndi isə sizə evin zalını göstərirəm. Zalımız da çox genişdir. Bayaq bəhs etdiyim kimi birbaşa olaraq zaldan və mətbəxdən terasa çıxış var. Sadəcə ev boşdur. Bu evi alan yoldaşlar mebillə doldurduqdan sonra burada tam ayrı bir ab-hava olacaq. Buradakı görüntünü də sizə göstərim. Beləliklə çəkilişimiz sona çatır. Sizlərlə mən idim Rövşən Məcizadə. Dəyərli izləyicilərimiz, gəlib bu bağa baxmağınız, canlı baxmağınız tövsiyə olunur. İlk öncə Allah xeyir nədirsə onu sizə nəsib etsin. Biz də əlimizdən gələn köməkliyi edək. Sağ olun, görüşmək ümidi ilə.